Hər vaxtınız xeyir. Bu gün mən sizə Səsli Qızın izahını verəcəm və Səsli Qızı bu PDF-dən oxumağınız daha məsləhətlidir. Səsli Qızda Sara ilə Səsli Qızı eyni götürmürük. Səsli Qız azad ölkənin azad qızıdır. Sara isə despot ölkənin asılı vəziyyətdə olan bir ölkənin qızı idi. Hətta müəllif Səsli Qızla Saranı qarşı-qarşıya vermişdi. Baxın, yenə deyirəm, Sara ilə Səsli Qız eyni insan deyillər. Deməli, Səsli qız da dedik azaddır, azad qızdır. Sara isə despot ölkənin qızı idi və bu asılı vəziyyətdə idi və bəzən testlərdə düşür ki, Saraya müraciətlə başlanılır əsər. Bu yanlışdır, çünki əsər Saraya müraciətlə deyil də Səsli qıza müraciətlə başlayır. İndi isə baxırıq əsərin izahına. Sənin səsin gözəl qız, səslərin ən gözəli. Eşitmədim belə səs, dünyanı dinləyəni. Görürsünüz, burada gözəl qız deyəndə səsli qızı nəzərdə tutur, Saranı nəzərdə tutmur. Amma mən sizə bundan əvvəl Yamaşemdə vermişdim. Orada başqa bir yanaşma ilə vermişdim dərsin izahını sizə. İndi isə bu PDF-in orijinal hissəsindən verəcəm. Deməli, şair səsli qıza müraciət edir, gözəl qız adlandırır və belə səsi dünyanı dinləyəni heç eşitmədiyini deyir. Can alıb yüksəldikcə avazım pərdə-pərdə, çox şeyləri görən könlüm yenidən düşdü dərdə. Deyir ki, sənin avazını eşitdikcə mənim könlüm çox şeylər görübdür, amma yenə də sənin səsin məni dərdə saldı. Bülbülün səsi kimi qaynayır incə səsi. Deməli, səsli qızın səsini bülbülün səsinə bənzədir, sanki ömrüm uzanır, uzandıqca nəfəsi. Və şair deyir ki, sənin səsin mənim ömrümü uzadır. Testlərdə buradan nə düşə bilər? Şair səsli qızın səsini eşitməkdə nəyə işarə edirdi? Bülbülün səsinə bənzədirdi və onun səsini isə onun ömrünü uzatdığını deyirdi. Uzandıqca nəfəsim acımazsan könlümə, zildən enərsən bəmə. Burada musiqinin, yəni zil və bəm olmasına işarə var. Deyir ki, sən mənim könlümə acımırsan və səsli qızdan şərt qoyur da, yəni deyir zildən enərsən bəmə, istəyi var ondan. Qız yazığım bu dildə, dərdimi şərh eyləmə və qıza müraciət edir ki, yəni mən yazığım, sən mənim dərdimi bu dildə şərh eləmə. Qız qurban mı istərsən inlətdiyim bu səsə? Burada qurban mı deyəndə düşünürəm ki, yazısı Əhməd Cavad özünü deyir ki, yəni sən bu səslə mənim özümü qurban mı verim? 1000 dəfə ölsün canım, söyləməsin bir kəsə. Və burada görürsünüz deyir, yəni deyir mənim canım ölsün 1000 dəfə, söyləməsin bir kəsə, qəbul et qurbanımı, susma Allah eşqinə. Deməli, o səsli qıza qurban vermək istədiyini dilə gətirir, bu hissələri yadda saxlayır. Susma Allah eşqinə, bundan sonra mənim üçün yaşamaq nə, ölmək nə, hər nəfəsin bir ayə. Deməli, burada dini, baxın, dinə müraciət, yəni dinini dinə işarə eləyir. Baxın, burada ayənin adı çəkilir, ayəyə bənzədilir. Burada müğənninin, yəni səsli qızın nəfəsini ayəyə bənzədir. Vəhy-i müqəddəs kimi, bu da dini bir termindir. Dünyada nemətmi var bu səndəki səs kimi. Yəni, onu böyük bir nemət adlandırır səsli qızın səsini. Heç birinin lütfündən tapılmaz ki bir payı. Bilirəm ki, bu dərdindən ölənlərin yox sayı. Və burada səsli qızın dərdindən ölənlərin sayının hədsiz hesabsız olmasını vurğulayır. Qız bu küskün könlümü bircə sənsən güldürən. Bu burada da deyir ki, mənim könlümü güldürən bircə sənsən, sənsən məni dirildən. Növbəti hissədə sənsən məni öldürən. Deməli, səsli qızın səsi müəllifdə təzadlı duyğular yaradıbdır. Onu həm güldürür, həm öldürür. Məftunam mən səsinə, büllur axışına, məftunam gözlərinin, ateşinin baxışına. Sənin incə səsində dalğalanan nəşəyə, qurşandım sitayişə, nəxvə-i Rəbbim deyə. Yəni, burada nə demək istəyir? Nəxvə-i Rəbbim deyəndə Rəbbimin nəfəsi də burada yenə görürsünüz, elə əsərdə çox yerdə dinə işarə var. İndi şübhəm qalmadı, səsindəki qəhqəhə doğrudan cəlb edərmiş, sufini eşqi ilahə. Burada nə demək istəyir? Bu imtahana düşə bilər ki, düzdür, abituriyentlərə inanmıram düşsün, amma midlərə düşə bilər. Burada deyir ki, sənin eşqin hətta sufini belə eşqi ilahə verər qəlbinə. Səsindəki sirri mən gedib sordum dərvişə. Deyir, mən getdim dərvişdən soruşdum ki, səsli qızın səsindəki sir nədir? O məndən daha əvvəl heyran imiş bu işə. Deyir, məndən də əvvəl dərviş heyran imiş. Bildimmi, bilmədimmi?
Deyir, təəssüf ki, o mənə sirri açmadı. Dedi ki, onun səsində olan bu gözəllik Haqqın cilvəsidir. Sirr haqq hakim olmuşdur ona. Ta əvvəldən hər yerdə hər qövmün imanı var. Bir səsli peyğəmbərə çoxdandır anlaşılmış bu sirri Fərhad boyuna. Deyir, bu sirr ilk dəfə aydın olmuşdur. Bu sirri ilk yəni tapanlar Fərhad boyunda olanlar olubdur. Axtarmış o sirri Kür Arazın suyunda. Əskilər onu sormuş ağsaqqal ərənlərə. Deməli, deyir, orada yaşayan əskilər onu ağsaqqal ərənlərdən soruşubdur. Haqq nuru, haqq sirrini qəlbi ilə görənlərə. Demişlər ki, birinci, gözəllik qız səsidir. Yəni, gözəllik qızın səsidir. Gözəl qızda gözəl səs, bu Haqqın cilvəsidir. Deməli, dərviş də deyir ki, həmin boyda yaşayan əskilər gedib ağsaqqal dərvişlərdən soruşublar ki, səsli qızın səsindəki bu gözəlliyin sirri nədir? Onlar da deyiblər ki, bəs onun səsindəki gözəllik, gözəl qızda gərək gözəl səs olsun və Haqqın cilvəsi deyibdir. Yəni, dərviş bütün sirri bunu açmayıbdır. Hər dinin əsli nədir? Qayibdən gələn bir səs, biçarə insanlığın dərdini bilən bir səs. Bax, səsli qızın səsini qeybdən gələn bir səs kimi qiymətləndirir. Billur kimi səsləri azmı xilas eyləmiş ölümdən bir kəsləri? Bax, burada billur kimi səslər xilas eyləmiş ölümdən bir kəslər deyəndə burada Saranı artıq nəzərdə tutur. Saranı demir, Saraya müraciət eləmir. Səsli qıza. Deməli, Sara haqqında məlumat verməsi yerindəndir ki, deyir, billur kimi səslər azmı xilas eyləmiş ölümdən bir kəslər. Axı bilirik, Sara Qalib Şahın sarayına gələndə orada mahnı oxuyur, zəhər qatır və beləliklə Sara ölkəsini xilas eləyir. Oxudum tarixlərdə, bax, özü tarixin şahidi olmur. Deyir, mən tarixlərdə oxumuşam. Qaniçən bir hökmdar bir ölkəni amansız eyləmişdir Tahrimar. Yəni, dağıtmış. Ölkə 6 ay mühasirədə olubdur və qanlı bir mühasirə tutulmuşdur, çox acı. Basqına birdən-birə 100 minlərlə atılan can yanğısı oxları dişləri ilə çeynəyib doğramış əllərində. Qırıq qılınc qəbzəsi boğulmuşdu köksündə igidlərin son səsi yurdunu verməyinə. Və burada igidlər sona qədər, yəni qanlarının son damlasına qədər düşmənlə döyüşüblər. Doğramışdı xınçağız, tökülmüşdü yerlərə, dağ kimi qalxan qılınc, o yanda qanlı gövdə, bu yanda gövdəsiz baş. Yəni burada müharibənin törədilməsi və onun təsviri, yəni müharibədən sonra nələr baş verdiyini təsvir eləyibdir. Bir qafa çığlamışdı, hər qəzadan enən daş, 100 minlərlə qız qadın dağılmışdı düzlərə, saralan üz gözlərə. Cənnət kimi bir ölkə. Bax, bu ölkəni cənnətə bənzədir, məzarlığa dönmüşdür. Burada cənnət ölkə, məzarlıq, burada təzad nümunəsindən istifadə olunubdur, fikir təzadlığıdır. Bir çox evlər yıxılıb, xanimanlar sönmüşdür. İşlənməmiş qalmadı bir cinayət, bir günah. Əzmişdi insanlığı ordusu ilə padşah. Haqsızlıq oldu qanun. Deməli, buradakı qanun nə oldu? Haqsızlıq. Yıxıldı xanimanlar. Hər şeydən xəbərsizkən yandırıldı çox canlar. Qalmadı ağızlarda yaşamağın heç dadı. Ta onlarda yaşamağın dadı qalmadı. Çünki onların sevdiklərinə qədər ölmüşdü müharibədə. Həmçinin bu ölkə onsuz da azad ölkə, dırnaqarası azad idi. Plus da ki, bura gəldi başqa bir hökmdar, yenə müharibə etdi. Yəni, yaşamağın dadı ümumiyyətlə qalmadı. Bir çox yazıq quşların qoparıldı qanadı. Burada yazıq quşların qanadının qoparılması orada yaşayan insanları nəzərdə tutur. Yəni, burada görürsünüz, bir növ təbiətlə insanın vəhdətdə verilməsi də var. Əskərsiz komandalar qırıb atdı yayını, fələş döndərdi zəhrə bu ölkənin payına. Bax, burada deyir, gülmək zaten yox idi, ağlamaq oldu yasaq, zavallı məğlub ölkə, sana nə hüquq, nə haqq. Ertəsi gün çox erkən, artıq onun səhəri günündən danışır, yuyuldu qaldırımlar, qan ləkəsi idi, artıq o qan yuyulur, şallaqla güldürüldü. İnsanlar ağlayırdı, onları şallaqla güldürdülər. Hıçqırıqlı bir diyar, bunu hıçqırıqlı bir diyar adlandırırdı. Burada da metonimiya nümunəsi işlənibdir, çünki ad dəyişdirilmədi. Yuyuldu divarlara, sıçramış qan ləkəsi, vay səsi susturuldu, əmr edildi toy səsi. Vay və toy təzad işlənibdir, haqqı yoxdur kimsənin, söz deyib dərd açmağa, bəzənib çıxmalıydı, gələnlər ağlaşmağa. Ağlamağa gələnlər də bəzənib çıxmalıdır. Döndü oldu qəhqəhə, qan qusan hıçqırıqlar, çiçək səpəcək oldu, bütün qəlbi qırıqlar. Qəlbi qırıqlar hökmdarın gəlişinə çiçək səpməli idi. Qan içən padşaha hazırlandı istiqbal. Çıxmalısan qarşıya, istəyir öl, istər qal. Elə bil olmamışdı dünənki keşməkeş də. Çıxdı güləş üzə ilə, o bəxtəvər günəş də. Burada bax, təbiət hadisəsindən günəş də güləş üzü ilə çıxdı. Mənim də qanlı qansız dilələrim var deyə. Çıxdı dərin göylərə, sıçrayaraq üzməyə. Yüksəldikcə göylərin sakit gəzən sultanı, qaranlığın qalmadı dodaqlarında qanı.
Buludlar da qızardı. Dünən buludların da çox dönük rəngi vardı. Biraz sonra onlar da əkildilər, getdilər. Burada baxın uşaqlar, günəşdir, buluddur. Bunlara işarə var. Deməli təbiət matəm edirdi burada. Təbiətin matəm etməsinə də yer verilibdi. Yerdə qalan buludlar matəmi tərk etdilər. Artıq buludlar da matəmi tərk edir. Kimdir bu sultan deyə sordular bir-birinə. Burada sultan deyəndə ola bilər ki, qalib hökmdarı nəzərdə tutur. Çünki artıq qalib hökmdar gəlirdi. Eşidincə adını at çəkdilər dərindən, ağardılar qorxudan, çəkildilər dağlara. Deməli, onun da adını eşidəndə, yəni eşidirlər ki, qalib şahdır gəlir, ölkəni bu vəziyyətə qoyan şahdır gəlir və onlar qorxudan ağarırlar və dağlara çəkilir. Sırmalı bəxtəvər də qonaq gəldi bağlara. Bilmirəm, gördünüzmü? Sabah vaxtı çiçəklər çıxınca çaşqın günəş nə daldı mahnı söylər. Nə dadlı mahnı söylər? Bu qıldıqsız günəşin seyir var baxışında. Bir kərə gördünmü? Göz yaşı axışında. Çiçəkli kirpiyində yaşdan əsər qalmayır. Qaşqabaqlı buluddan bir salam da almayır. Nəşədən hallanırlar, içirlər zövqincə, çiçəklərdə dadə vardır ta qaranlıq gəlincə. Yenə də uşaqlar, burada təbiət təsvirinə yer verilibdir. Ömründəndir bir gün də, ey çiçək sevin haydi, ya batmayaydı günəş, ya çiçək olmayaydı. Bir də ki, bu həyatda günəş mi yalnız batan, az qaldı deyəcəkdim, bütün həyat bir yalan. Dediyim kimi təbiətlə insan vəhdətə verilir. Burada da bahar səhəri, çiçəklərin, günəşin çıxması, quşların səsləri, sevincli səhnələrlə başlayır. Həmçinin bu hissələrdə ümid, dirçəlik, yaşamaq sevinci də var. Bir növ burada təzadlı hisslərə yer verilibdi. İnsan içərisində olan qorxu da var idi. Çiçəklər dadə vardır ta qaranlıq gəlincə. Qaranlıq deyəndə artıq qalib ölkənin hökmdarının gəlməsinə, yəni çiçəklərin əvvəlki həyatı ilə sonrakı həyatını bir növ qarşılaşdırıbdı sənətkar. Ömründəndir bir gündə, ey çiçək sevin aydı, ya batmayaydı günəş, ya çiçək olmayaydı. Bir də ki, bu həyatda günəş mi yalnız batan, az qaldı deyəcəkdim, bütün həyat bir yalan. Və deyir ki, bütün həyat bir yalandır. Həyat yalan olsaydı, bir coşqun çiçəklərlə, yox bir günlük də olsa, həyat həyatdır yenə. Burada nə demək istəyir? Deyir, bir günlük də olsa, həyat yenə də həyat olacaqdı. Deyir, tək batan günəşdirmi? Dünən bir nişan yoxkən, bağda səsdən səmirdən, enincə dağdan günəş quşlar coşdu birdən. Qarışdı qaqqıltılar, billur səsli cəhcəhə, yüksəldi hər budaqdan bir nazəni qəhqəhə, sanki birdən çalındı. Bunun davamına bax, qumvor kaman nailan ey, doldu şirin səslərlə, kölgəli bağ, boz güney. Məgər bəzən həyatla ölüm qardaş olurmuş. Burada həyatla ölümün qardaş olmasını deyir. Deyir, dünənə qədər başqa bir hal əhval var idi, amma bu gün tam başqa bir hal əhval var. Deyir, məsələn, dünən artıq hər kəs ağlayırdısa, bu gün qəhqəhə, budaqlarda qəhqəhə, gülmək, haray. Deyir, məgər var, həyatla ölümdə sən demə qardaş elm. Deyir, dünən həyat var, dünən ölüm idi, bu gün həyatda. Yəni bu gün yaşayıqsa sabah ölə bilərik. Yəni təzadlı fikrə yer verilib. Göyərçinlə qızılquş qorxmadan üzə çıxdı. Eldən qaçan qırqovul yumşaldı ürəklər. Qalmadı şeytan çuğul, zalimin bəxti üstün, məzlumların ahından quşlar nə gözləyirdi? Ölüm padşahından. Burada kinayədən çox istifadə olunubdu. Quşlar da bax gözəl qız, coşdu o gün sənin tək. Quşlarda bax gözəl qız, coşdu o gün sənin tək. Onlar da sərildi durdu. Artıq bu hissədə deməli budaqlardan quşların səsinin gəlməsinə göstərir. Qumrov, kaman, nay bunları göstərir və bunlar musiqi alətləri ilə də müqayisə etməsini görürük. Daha sonra kölgəli bağ şirin səslərlə dolur. Yəni burada quş səslərinin gəlməsinə göstərir. Müəllif deyir ki, bəzən ölümlə həyat da qardaş ola bilərmiş. Daha sonra burada göyərçin, qızılquş simvolik mənada da işlənilibdir. Burada da müəllif məzlumların ahının, zalimlərin bəxtinin məzlumların ahındansa zalimlərin bəxtinin daha üstün olması ilə barışa bilmir. Məzlumların ahının müdafiəçisi kimi bir növ çıxış edir. Biz bunu Neylərdin ilahi satirasında da görə bilərik. İndi isə keçək bura. Yollara səsdən ipək, bütün şəhər silkinib, əsər qoymadı pasdan. Dünənki matəmanı doğrudan çıxdı yasdan. Burada kinayə var da, düşmən şahın gəlişi qanuni bayram oldu. Bir də çox dərdli ürək, qanlı sevinç dolu, qəribə şeydir insan. Deyir, insanın al əlindən canlı, istəyirsən ovucla, hortla daxan qanlı, qoparıb əz qəlbini, əylən çırpınması ilə. Deyir ki, insana bir növ əzab əziyyəti ver, o çırpınanda sən onun çırpınması ilə də əylən, sürüşlərib yerlərdə beyninin bağası ilə, heç baxma istəyirsən saflığına, günaha əz.
bir yırtıcı deyir, sən cəllad ol, doğra parça-parça kəs. Qadınsa deyir, əgər sən qarşındakı deyir qadıncısa, bir növ insanlara verilən zülmdən danışır. Burada bir kinayə ilə deyir də, deyir qadındır, tut boğ onu, qan qusan fəryadını, qoy çıxarsın yadından sevdiyinin adını. Deyir, yox, əgər qızdırsa, atın döşünə ləhlət günəş qızmarında. Gəlinsə deyir, hərraca qoy əsirlər bazarında. Bax burada deməli qadının, daha sonra qız, gəlinin başına gələnlərdən danışır. Sonra çəkil uzaqdan, məğrur baxışla bir bax, görəcəksən ölənlər, baldırında bağırsaq, sənin qanlı əlində bitməz qüvvət var deyə hazırdır bağışlayıb dassız-dassız gülməyə. Burada yenə də kinayədən istifadə deyirsən, get onsuz kimə əziyyət verirsən, ver. Hamı dönüb baxacaq sənə və dassız-dassız, yəni gülməyə, güləcəklər. Yenə də sənin gəlişini, sən bunları eləsən belə, səni yenə də bağışlayacaqlar. Bu yoxsul insanları qırdınmı bir kərə, qəhrəman olacaqsan, düşəcəksən dillərə. Deyirsən gərək qəhrəman olmaq üçün cəmaata əzab-əziyyət verəsən, süründürəsən. Ondan sonra sən qəhrəman olacaqsan və dillərə düşəcəksən. Keçmişdə coşmayırdı məzlumların qanlı kini. O zamanlar güc idi xalqın yeganədə. Deyir, keçmişdə xalqın dini və keçmişdə xalqın dili gücü idisə, o zaman yəni heç kim məzlumlara nəsə eləyə bilməzdi. Və xalqın dinini güc adlandırırdı burada. Yəni din bərabərdir güc keçmişdə. Sağa sola atını seçdilər əhalinin, yoxsulluğunun tadını, şah keçəcək yollara kirlətməsinlər deyə. Bax deyir ki, artıq Qalib Şah bura gəlirdi. Qalib Şahın gəlişinə görə burada yoxsul və tad da Azərbaycan xalqının məxsusludur. Deyir, burada tadı yoxsulları seçirdilər ki, güya bunlar yoxsul tad Qalib Şahın yolunu kirlədəcəkmiş. Onları seçib ən arxaya atırlar. Qovdular dal cərgəyə, ordu tirəndazları, burada ordu ovçuları ya qılınc oynadanları girdilər ellik bağa, çalışdılar qalmasın. Qılıncla da bir növ ağacda bircə qarğa. Yəni qarğa deyəndə insanlar yenə nəzərdə tutur ki, təmizləyirdilər ki, güya qabaqda yaxşı insanlar, yüksək vəzifə sahibləri, arxada isə o yoxsul tadlar. Saçaqlı xalılarla bəzəndi bağlı çarşı, bayraqlı minarələr yüksəldi göyə qarşı. Kəlisə gülləsindən çalındı zorba. Az qaldı deyəcəkdim, mədən də zordan anlar. Danqırtlı ilə örtdü çan, hazırlandı baş keşik, məscid həyətində də eni ilə canlandı iş. Deməli, məscidin həyətində də işlər gedirdi. Bu nə deməkdir? Artıq müsəlmanlar xaçlanıb çıxırdılar. Deməli, burada dinə işarə var. Danışdı Şişman Xoca, o şeydə xristian. 3 saatdan yuxarı 3 saat xoca danışır. Hazır qıldı beyətə mömin müsəlmanları. Xaçla keşik çıxdı. Artıq müsəlmanlar oradan keşik çıxdı. Burada təzad. Məzhəbi ilə şeyxanə, yəni müsəlman dini ilə şeyxanə çıxdılar istiqbala. Xaçla məzhəb yan-yana, xaç və mənsəb. Yəni müsəlmanlıq, xristianlıq deyir artıq yan-yana, əllərində sür təsbeh, gümüşlü buxurdanlar nazlanaraq səkirdi haqdan qaçan insanlar. Damağı çağ, kefi kök, qarnı tox tacirbaşı, dincildəyib gedirdi şeyxlərlə yanaşı. Artıq burada tacirbaşı da şeyxlə yanaşı gedirdi. İnsan əlindən yerə düşməzdi inatsan. Çox insan var idi. Yalnız küçələr deyildir, evlərdə gətirdi insan. Dırmaşmışdı hətta uşaqlar mazqallı divarlara, hündür divarlara boylanıb dururlar. Ürkək, zəif, avara. Buradakı uşaqlar həm ürkək, qorxaq idi, həm zəif idi, həm də avara idi. Xarakterləri barəsində məlumat verib. Dam üstündə qızların solğun dodaqlarında, boylanan gəlinlərin islaq yanaqlarında, solan yüzün yerində indi vardı bir maraq. Hər kəsi maraq bürümüşdü. Nə çiçəklər yetirir bu qan qoxulu torpaq. Torpağı qan qoxulu torpağa bərabər tutur. Gəlin fikrimizi ümumiləşdirək. Burada nə deyir? Sara ilə bağlı danışdığı hadisədən bəzən gözəl qıza, yəni səsli qıza müraciət edir və deyir ki, Qalib Şahın gəlişi artıq bayram olur. Bayram kimi qeyd edirlər həmin günü və bir çox dərdli insanlar qanlı sevinç yaşamağa məcbur edilir. Qadına verilən işgəncələrdən burada danışır ki, əgər qadındırsa, onun fəryadını boğ, sevgilisinin adı yadından çıxsın. Deyir, yox, əgər bu qızdısa, sən onu atın döşünə bağlat, ləhlət. Gücün daha sonra gəlindirsə hərraca qoy. Yəni burada gücün qarşısında gücsüz hər zaman bağışlamağa hazırdır. Deməli buradakı insanlar gücsüzdür deyə Qalib Şaha bağışlayıbdılar. Amma deyir keçmişdə güc var idi. Onların dini güc idi. Məzlumların qanlı kini coşmurdu. İnsanların sitayiş etdiyi yeganə din gücü idi. Daha sonra deyir ki, tatlı yoxsulları ən arxa cərgəyə at. Daha sonra burada minarələrdə yeni bayraqların sancılması,
xristian kilsəsindən müsəlmanlar xristian kimi çıxması, Şimal Xoca 3 saat boyunca danışması, burada Quran kitabı ilə xaçpərəstlik eyni yerdə durması, yəni onlardan danışıb təzad yaradırdı. Uşaqlar mazğallı divarlara çıxmışdılar ki, boylansınlar burada nə var. Daha sonra keçirik bu hissədə. Sayılarkən əvvəlin bir ölkənin pənahı. Burada məğlub hökmdardan söhbət gedir. Qarışmışdı xalqına ölkənin məğlub şahı. Məğlub şah da xalqa qarışmışdı. Şahın bu gün ağır daş asılmışdı boynundan. Çıxmayırdı əlləri xələtinin qoynundan. Xələtin qoynundan çıxmaması artıq o vəzifəsi, şahın axı əlləri xələtində olur. Vəzifəsini yada salır. Deyir, hələ də o bu vəzifəyə, yəni şahlıqdan getməyə alışmamışdı. Keçən gün edərkən Allahlıq iddiası, deməli bu da məğlub şaha aiddir. Testlərdə düşə bilər Allahlıq iddiası elən kim idi? Məğlub. İndi o bu son cələlər kəsildi durduası. Gir yerə ey padşah. Burada müəllifin nitqidir. Sənin bu boş başından müəllif onu boş-baş adlandırır. Nələr çəkdi məmləkət? Bir soruş göz yaşından açıldı bayraqlar, çalındı boru. Deyir ki, məmləkətin bu hala düşməsində səbəb məğlub hökmdardır. Bunu deyən kim idi? Müəllifin özü idi. Çalındı boru. Fələk görməmişdi bu vura-vura toz, ərşə dayandı, göy dumanlandı, torpaq şaha qalxdı, toz da canlandı. Qıvrıla-qıvrıla boz bir əjdaha gəlirdi salama. Əjdaha deyəndə burada qalib hökmdarı nəzərdə tutur, büzülmüş şaha. Böyüdü, canlandı, donuq nöqtələr. Deyir, axı uzaqdan gələnlər bir cür nöqtə kimi görünür. Atlılar gəlirdi. Onlar atlılardır. Nöqtə necədir? Deyir, bu nöqtə deyil, atlı gəlirdi uzaqdan. Biraz yaxşı dinlə, hey qıya bir bax. 4 nala gəlirlər, atlar çaparaq. Düşmənin də olsa bax biraz əylən. Deyir, o sənin düşmənin də olsa əylən. Özləri igiddir, atları köhlən. Olunca keyfin kök, yollar da həm var. Qızmış atlarda başqa ləzzət var. O gün doğrudan da coşmuşdu atlar. Uçaraq yetişdi, 40-50 çapar. Deməli, burada 40-a 50-yə yaxın çapar. Yanaşıb ədəblə el qarğamışa dedilər yoldadır Cərdüneyi şah. Deyirlər ki, şah artıq yoldadır, gəlir. Qaçdı məğlub şahın bətni vəzi. Bax, burada məğlub şahın qorxmasına işarə var. Coşdu, dalğalandı insan dənizi. Buradakı insan dənizinə bənzədilirdi. İstidən bayıla, dərddən boğula, birdən bütün başlar çevrildi yola. Hamını o qədər maraq basırdı ki, isti olsa belə, isdən bayılanlar da, dərddən boğulanlar da olsa belə, yolda gözlərini dikib baxırdılar. Gözləri qıyılaraq, qaşları çatılaq. Uzağa baxanda gözümüzü qıyırıq. Gələnin bürcündən. Toplar atıldı, bəzəkli qurbanlar sərildi. Deməli, qalib şahın gəlişinə qurban kəsilməsi var idi. Qurban kəsilir. Parladı bıçaqlar bir çörə, yəni qurban kəsilməsini deyirdi. Sonra təpinmə, dinmə, yazıq heyvan. Heyvana müraciət edir. Baxın, burada heyvana münasibət var. Deyirsən təpinmə, dinmə, ölsən də dinmə. Burada bir növ kinayədən istifadə olunubdu. Çevrilmiş gözündə yollara bir bax. Bu gələn gərduna uğursuz qonaq. Bilirsənmi qan, heyvan qanı içər. Deyir ki, o gələn uğursuz qonaq adlandırır onu. Yəni burada qalib şahı nəzərdə tuturdu. Deyir, o ya heyvan qanı içər, içməyə qan istəyir, o qan içər. Olmasa insan bax belə alqışla. Yəni insan qanı olmasa o heyvan qanı ilə doyacaq. Çırpınıb dur da, sənin də payın var. Bu vura-vurda belə bir cəlallı görməmisən sən. Qabaqda qıratın üstündə gələn. Deməli, qalib hökmdar qırat üstündə gəlməsi kimi təsvir olunurdu. O seyrək saqqallı. Baxın, onun portreti yaradılıbdı. Seyrək saqqallı olması, buxağı sallanması, 7 tuğardınca gələn cəlala, o qanlı şərabdan doymayan xaqan səndən qan istəyir. Bilirsənmi qan? Deməli, o xaqan qan istəyirdi. Mən buradakı bu obrazı Vaqif əsərində Qacarla eyni görə bilərəm. Qacar da orada ancaq qan istəyən bir obraz kimi, ədalətsiz bir obraz kimi canlandırılmışdı. Nədənsə qatilləri boğmayırmış göz yaşı. Yəni doğrudan belədir. Göz yaşı insanların, məzlumların göz yaşı qatilləri boğmur, öldürmür. Gəldi uğursuz xaqan. Deməli, qalib şahı necə adlandırır? Bax, bunları yadda saxlayın. Uğursuz xaqan adlandırır. Keçirik növbəti hissəyə. Əyildi xalqın başı, baxaraq azğın-azğın, qan daman gözləri ilə, ürəkdən məğlub şahın əyləndi sözləri ilə. Deməli, burada xalqın başı artıq şah gələndə əyilməlidir. Axı, ürəkdən məğlub şahın əyləndi. Deməli, məğlub şah 6 ay ölkəni mühasirədə saxlayır. Deyir, mən təslim olmayacam. Təslim olmayacam.
Artıq bu sözlə əylənir ki, bəs deyirdi təslim olmayacam, nə oldu? Bax budur. Qalxdı başlar səcdədən, başlandı çirkin hesab, dodaqlar üzəncidə öpüldü. Yəni hələ o atdan düşmədən əhali onun üzəncindən öpür. Öpüldü sağ çur corabları, samur kürkün ətəyi. Samur kürk deyəndə burada Rusa işarə eləyir ki, yəni qış soyuq bir havadan gəlirdi. Öpüldükcə març-març ayini təqdis etdi. Mənsəb ilə qızıl xaç, dinlə qızıl xaç artıq bir-birini əvəzləmişdi. Nə fitvalar çıxardı acgözlü yaltaq xoca, keşik də xaç çevrildi. Keşik də xaç çevirdi. Yalan qusdu bolluca. Burada yalandan, hiyləgərlikdən, satqınlıqdan danışır. Din bir çəkuzandısa, həm uzanır, bükülür, həm qaynar qətran olur, boğazlara tökülür. Seyirli bir halı var, haqq çıxarır yalandan. Yeni bir fitva tapır, hər olandan qalandan. Qalmadı dal zərgədə, burada bir tacirbaşı, keşik, xoca bir yerdə durmuşdular yanaşı. Əslisi gəldi sanki, bağrı yanıq Kərəmin. Edilən dualara ürəkdən dedi amin. Bənzətmə yaradılıb. Bir ehtişam əsiri, uğursuz hökmdarın 5 tuğullu vəziri. Gəlin indi fikrimi ümumiləşdirim sizlər üçün. Deyir, burada artıq məğlub şah gəlirdi. Əvvəlcədən ölkənin pənahı sayılırdı məğlub şah və məğlub şah Allahlıq iddiası eləyirdi. Qalib şah gələn yerli xalqın içinə qarışmışdı və müəllif tərəfindən məğlub şah ittiham olunur ki, deyir ki, sənin bu boş başından ölkə nələr çəkdi və bu qalib şahın gəlişini eşidəndə onun rəngi qaçır. Sonraları qəbul etməyi, taxtından əl çəkmək istəmirdi. Çünki onun əlləri hələ də xələtin cibində idi. İnsanlar dərddən boğulur, istidən bayılsalar da yenə də onların bir marağı vardı ki, ölkəyə kim gəlir, baxsınlar. Qurbanlar kəsilirdi, uğursuz xaqan adlandırırdı qalib xaqanı müəllif. Qana olan tamaha əks olunurdu. Deyir, insan qanı tapmasa heyvan qanı içəcəkdi. Qalib şah atdan enməmiş, onun üzəncində çağacuq, corabı, samur kürkü hər şey öpürülür də bir növ. Müəllif burada din xadimlərini tənqid etişinə tutur. Deyir, acgözlü yaltaq xoca fətvalar verirdi. Keşikdəki xaç çevirib bolluca yalan qusurdu. Din bəzən qaynar qətran kimi boğazlara tökülürdü. Buradakı biz əsəri Vaqif əsərindəki şeyx obrazı ilə də götürə bilərik ki, orada da satqınlıq eləmişdi. Məğlub şaha xəbər aparan qalib şahın baş vəziri olur. Artıq gedib baş vəzir ölkəni ondan istəməli idi. Bir dəqiqə, üzrlü sayın. Baş vəzir aparmalı idi. Deyir, getirdi məğlub şaha buyruğunu xaqanı, yəni qalib şahın buyruğunu, malın mülkün deyir bizimdir, amandır ancaq canı. Deyir, malın mülkün bizimdir, amma canını bağışlayırıq. Qarşı çıxdığın xaqana tutmadı, söndü baxdı. Deyirsən, xaqana qarşı çıxdın, sənin baxdın, söndü. Qılınc çaldıq və qazandıq. Bizimdir tac və taxtın, yaşasın bağırtısı, qopunca hər bir yanda hərəkət əmri verdi, lələşli baş komanda. Dal qılıncı rikabdarlar yarıb keçdi irəli, yol açdı gərdunəyə, bağırışaraq sərsəri. Burada rikabdarlar da döyüşdə olan, orduda olan iştirak eləyənlər döyüşçüdür. Beləcə əski parça bir çıxma ilə atıldı. Əski parça deyəndə artıq köhnə bayrağı nəzərdə tutur. Bütün bu ölkə xalqı çox ucuza satıldı. Qaldı bütün kənarda can verən ölənlər. Satışı təsdiq etdi tox qarınlı gölənlər. Axşam çökdü şəhərə bir südlü aylı axşam. Çoxlu xəbər gətirdi şüvənli vaylı axşam. Ürkək gəzən kölgələr qorxurkən bir-birindən. Göz vurdu yıldızlar da göylərin kəfkirindən. Hıçqırdı yer bu doğru. Bir bax bu göy nəhaydı. Solğun dodaqla güldü. Hər dərdə solğun ay da, ondan gözəl bu zülmü, deyir, hətta bu zülmü ay da görmüşdü. Bir can ki görməmişdi, qırğından fırlanarkən, ay sanki görməmişdi, deyir, aydan cavab almalı. Ay kimsəsiz qalanlar, çaşbaş olub baxırlar. Aydan sonra qalanlar, axşam düşüncə sustu, öz yoxluğuyla Allah, Allah yerində qaldı. Toyuşuşlu bir yanıq ah. Deməli, dedik ki, baş vəzir xəbər aparın, onun malının, mülkünün ələ keçirdiklərini, amma canını bağışladığını deyir. Təbii ki də məğlub şah bununla razılaşacaqdı. Ölkənin bayrağı əski parçasına bənzədilir. Deyir ki, onu bir çıxma ilə atdılar. Bütün ölkə xalqı ucuza satıldı. Can verən bu ölkə insanları kənarda qalır. Ölkənin satışı toxqarınlı gülənlər təsdiq edirdi. Hətta burada deyir ki, yoxsullar bu vayda da boğulurdu.
Xaqan da bağdakı sarayda eş-işrət yaşayırdı. Hətta burada ay belə bu zülmü deyir, ay belə zülm görməmişdi, yəni ilk dəfədir görür. Yoxsullar da boğulurdu bu qanlı yaslı vayda. Xaqan dalmışdı işlə bağlardakı sarayda. Mərmər sütunlu qəsrin bu əslində məğlub hökmdarın qəsri idi. Amma bura artıq qalib hökmdar gəlir. Sarmaşıqlı eyvanı çıraqlarla bəzənmiş, nurlandı hər yanı. Çiçək köşkü axşam bəzənmişdi əski şah. Bax əski şah buranı çiçəkli köşkünü axşamdan bəzətmişdi. Xaqan demişdi, indi kef etməmək bir günah. Mənim sadiq vəzirim, gəl baxaq hesaba. Vəzirimin saqqalı boyansın bir şəraba. Saqqalı şəraba boyansın, yəni deyir şərab içək. Qad qatınca kəlama, yaşıl çarşaf sərvələr tikildilər səlama. Uçuşdu rəqqasələr, deməli rəqqasələr başlayır rəqs eləməyə. Baş vəzir əl salınca mərmər döşləri üryan, baldırlar da yalınca. Atıldı nazlı qızlar, töküldü tellər üzə. Min yerdə can deyildi, hər axan süzgün gözə. Gülərkən gülüzlü qız, minalı güllü qabda. Büllur əyaqda coşdu, dünya görən şərabda. Dumanlandı beyinlər, süzüldü gözlər tamam. Deməli şərab içirdilər də. Əl ayaqlar göynədi, əzildi sözlər tamam. Çıxardı sanki yaddan axıtdığı qanları. Deməli o verdiyi bütün zülmləri sanki unutmuşdu. Sevərdi sayğısızca orada komandanları. Xumarlandı gözləri çıplaq qadınların da. Sərildilər yerlərə Xaqanın yanlarında. Yüksəldi hər tərəfdən şəhabətli kirli səslər, alınlarda dolandı ölüm iyili nəfəslər. Göründü şəhvət açıq Xaqanın sözlərində, ədəbsizlik qabardı bərəlmiş gözlərində. Adın qadındır sənin, elə isə durmadan, dincəlmədən çal çağır, kinayə var. Batdımı gözəl səsin? Bağır. Deyir, səsin batdısa sən qadınsan, bağırmalısan, bağır. Ey Suzan qumral qadın, yazıqsan, süzmə belə. Qurtarış yoxdur sənə, deyir, onsuz da qurtulmayasan, canını üzmə belə. Göstərirlər Xaqana kəsmə telli bir qızı. Burada artıq uşaqlar Saraya işarə var. Dedilər ki, bəs bu Saradır, ölkəmizin də yıldızıdır. Fərqi yox, qoy süzülsün, baxsın belə dərəndən. Nə anlar sərxoş baxış Saranın gözlərinə? Deyir ki, hökmdarın sərxoş baxışı Saranın gözlərindəki o dərinliyi anlamaz. Kim ki Saranı gördü, çəkdi xeyli yanıq. Axı Saranın gözlərində bir dərinlik, çünki o nişanlısını itirmişdi, ölkəsi əlindən getmişdi. Onun gözlərində bir ah var idi və ona görənlər də ah çəkirdilər. Amma Qalib Şah bunu anlamır, içmişdi, gözləri sərxoş idi. Bir şey qanmadı ondan o qəlbi kor padşah. O qızıl gül damlayan meyli dodaqlarında, pəmbə rəngi qızardan pəmbə yanaqlarında, hər dəfə çağırılanda ürək gəlişlərində, qorxusundan ağaran o incə dişlərində. Deməli Sarı qorxurdu. Fikri dərinləşdirən qıvırcıq saçlarında, qüdrətinin qələmi ilə çəkilmiş qaşlarında, dolğun döşdən qabarmış töyüşüklü sinəsində, dünyanı alt-üst edən canlı billur səsində. Saran burada bax, incə dişinin verməsi, qıvırcıq saçının verməsi portretini yaradıb. Parlayan aləmləri anlarmı qan içənlər? Burada bəydi sual işlənib. Nə bilir çiçək nədir? Kor gəlib kor keçənlər. Burada qalib hökmdarı kor adlandırır. Kar olanlar dünyanın mənasız hayuyundan nə anlardı Saranın orta qoynaq boyundan? Donuq bir şey göründü, duyğusuz padşaha. Oxusun əmri çıxdı. Sara coşdu bir daha. Saranı gətirən öz həmvətənləri olurdu. Saranı satmışdılar. Ölürkən yorğun əzrin, coşdu qızın səsində. Ölkədə qaynayan kim? Boş yerə bir ölkənin haqsızca axan qanı Saranın dodağında canlandı, oldu mahnı. Deməli, burada ölkədə axan qandır. Sara o ölkəsinin vəziyyətini bir növ mahnı ilə verir. Sara şərqi oxuyur. Mən ki səndən doymamışdım, quş qonmağa qoymamışdım. Ola bilər burada arqını nəzərdə tutur. Şərqi idi bu. Kim sənə gəzbaxtı bağlar, bağlara oxuyurdu birinci. Demək, birinci bağlara, öz vətəninin bağlarını oxuyurdu ki, əlimdən çıxdı, getdi, öz sevdiyini itirmişdi. Hələ heç nəyə doymadığını ifadə edir. Bağçalarda qırmızı nar, qırmızı qan güllərin var. Qanı qırmızı gülə bənzədi. İyləməyə doymamışam yar, gəldi şimşək çaxdı bağlar. Yar. Qazlarının boynu bükük, ördəyinə can ağır yük. Çaldı şahmar tozladı tük, gör nə qanlar axdı bağlar. Darğınam mən bəxtə, bəxtinə darğın olduğunu, bəxtindən şikayət elədiyini deyir. Ürəyimdə qan laxta-laxta, bax bir kimlər çıxdı taxta. Dəqiqə. Küsrü kimin vaxtı da çıxmamış gün atmamışdan, qanlı bir toz qalxdı yoldan, qoç igidlər oldu qoldan, qanlı kəfən taxtı bağlar. Burada da öz igidlərinin ölməsinə işarə edir. Nədir səndə bu qüvvə susturur aslanları?
Bəzən düşündürür də qan içən insanları. Sara susunca Xaqan xırlayıb bağırdı: "Hey, mən Saranın əlindən istəyirəm şərab." Bir oxlu ayrılmışdı bəs Sara nişanlısından. Sara dedi ki, bəs düşünür ki, mən indi nişanlımın intiqamını ala bilərəm. Gəl onun qanlısından. Arqunu görməmişdi Sara son nəfəsində. Nəfəsdə gülərkən, demə Arqun son nəfəsini verərkən Sara onun yanında olmur. İndi görmək istədi cəlladını ölərkən. Fırlatdı bir qəhqəhə, çılğınca qalxdı birdən. Arqun sən olmadıqda yaşayıram necə mən? Deyir onsuz da sən yoxsansa mən yaşaya bilmərəm. Arqun yetiş, hardasan? Arqundan kömək istəyir. Qaldır məni qolumdan, qurtarım öz yurdumu həqarətdən, zülmdən. Sara süzdü bir dəfə, Xaqan mırlandı bəhbə. Saranın qədəni içir. Sara süzdü bir daha. Əlində gülgün qədər rəqqasələr də. Rəqqasələr artıq ayağa qalxanda başlayınca süzməyə, iti bir hərəkətlə zəhəri qatır qızməyə. Demək, Sara birinci meyi verir, o içir, bəhbəhi deyir. Artıq ikincidə rəqqasələr ayağa qalxır. İkinci meyi verəndə, yəni şərabı verəndə o zəhər qatır. İndi onun halını gücdür gətirməkdir. Sara qorxur, ürəyi çarpıntısı olur. Saplanca mey belə qadınlıq qorxusundan yarıldı gülgün dodaq. Yanaşdı titrəyişlə düşmə şair bir sayaq qansız dodaqlarla Şahın əlindən öpməsi İblis əsərində də vardır ki, düşmanın əlindən öpməsində Arif İblisin əlindən öpmüşdü. Burada da bu bilərəkdən öpürdü, amma Arif bilmirdi ki, o İblis öpmüşdü. Zorla çıxdı dilindən. Sən çoxdan içməliydin bu gülgün zəhəri şah. Şahmarı sağ buraxmaq, öldürməmək bir günah. Şahmar deyəndə qalib şahı nəzərdə tuturdu. Doğrudur xalqın sözü, qanı ilə qan tutarmış. Bəzən bir içim su əjdahanı boğarmış. Əjdaha deyəndə qalib hökmdar. Şahı ölmüş görəndə açılan gülgün səhər açılır, artıq şah ölmüşdü. Qarışdı məclis bütün, qaçışdı rəqqasələr qaçışı. Və burada rəqqasələrin heç bir faydası yox idi. Səsküy yayıldı şəhrə, çatdı başsız bir ordu, bir sərsə çıxdı birdən, qaçırtdı qanlı qurdu. Ayaqlandı bütün xalq, arvad, uşaq, qocalar çarpışdı son gücü ilə. Arvad da, uşaq da, qoca da son gücünə qədər çarpışırdı. Və görürsüz burada arvad, uşaq, qoca hamısı çarpışırdı, amma rəqqasələr qaçışmışdı. Rəqqasələr heç nəyə yaramırdı. Düşmən oldu tarimar bir qızın hümməti ilə, qurtarıldı bir ölkə, az çəkmədən qan ilə, yuyuldu iyrənc ləkə. Gözəl qız həmin ölkə dustaqdan azad oldu. Sara adı xalq üçün ən sevimli ad oldu. İlk qüvvət də o qızdan alırmış hər sənətkar. Deməli, hər sənətkar qüvvəti həmin qızdan alırmış. Hər budaqca Saranın mərmərdən heykəli var. Saranın mərmərdən heykəlinə də toxunur. Burada azadlıq eşidincə gülümsəmə belə şad. Saranın məmləkəti köhnə mənada azad. Bunu deyəndə uşaqlar, deməli, bax bunu səsli qıza deyir. Səsli qıza deyir ki, sən azadlıq eşitdin, dırnaq arasında deyir. Gülmə, sevinmə. Çünki bu azadlıq köhnə mənada azaddır. Yenə də despot ölkə kimi olacaq. Orada hər şey asılı olacaq. Qan içən bir kraldan. Sonra orada hürriyyəti baftalı generaldan. Yoxsullar o ölkədə özgəyə can vermədə. Hürriyyətin barını tox qarınlar. Deyə hürriyyəti tox qarınlar dərir də. Bir növ satqınlar, yuxarı təbəqə. Sən ancaq istivadın eşitmisən adını. Sən deyə azadlığın adını eşitmisən. Bax alnımda izi var. Görmüşəm mən dadını. Bu süzgün baxışla gün düşən dağlara bax. Mən bu yaşıl dağlardan illərdir düşdüm İraq. Nə varlıqdır verildi bir çox yox olmuşlara. O qara günlər hara, bugünkü günlər hara. Gözəl qış, yaxşı vaxtda başladın gül açmağa. Bu gün sənin yurdunda nə qul vardır, nə ağa. Səsli qıza deyir ki, səsli qız sən çox gözəl vaxtda açdın gülü. Çünki nə qul, nə ağa var, sən azadsan. Sən bu sərbəst göylərin sərbəstcə yıldızısan. Qayğısız bir ölkənin qayğı bilməz qızısan. Bunu Saraya demir, səsli qıza deyir. Sərbəstdir alnındakı qıvırcıq tellərində, sərbəstdir sənin kimi gün görmüş ellərində. Elə isə bir də coş, səsin düşsün dağlara. Sən kimdən çəkinirsən? Qız hara, susmaq hara. Əsərin izahı bu qədər. Sağ olun, salamat qalın və sonda səsli qıza müraciət eləyir deyir. Qız hara, susmaq hara. Əsərin əvvəlində də səsli qıza müraciət var, sonunda da. Yəni bu qədər.